Salam, hörmətli tamaşaçılar, əziz Missiya TV izləyiciləri. Bugündən etibarən Missiya TV-də qaranlıq məsələ verilişini mən, Nizat Dağlar və həmkarım Ceyhun Musaoğlu təqdim eləyəcəkdir. Hər həftənin birinci günü çalışacağıq ki, qaranlıq məsələlərə, aktuallıq kəsb edən məsələlər üzərinə işıq salaq, öz mülahizələrimizi sizden bölüşək, malik olduğumuz məlumatlar ətrafında bir fikir tartışması aparaq. Sizi də dəvət edirəm ki, hər həftənin birinci günü Missiya TV-də qaranlıq məsələ verilişini izləyəsiniz. Ceyhun, xoş gördük. Hər halda birinci verilişimizdir. İnşallah xeyirli, uğurlu olsun. Düşünürəm ki, tamaşaçılara xidmət eləməyə bacaracaq. Əlbəttə, həm də bu bizim borcumuzdur, informasiyanı düzgün çatdırmaq və baş verən hadisələri daha şəffaf şəkildə tamaşaçılara, izləyicilərə çatdırmaq, ictimaiyyəti daha dəqiq məlumatlandırmaq. Başlayaq, təbii ki, bu əsas bugünün mövzusu Qarabağda, Fərrux kəndi ətrafında baş vermiş hadisələrdir. Bununla bağlı yayılan məlumatlardır, istər Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumatlar və bilirsən ki, Rusiya Müdafiə Nazirliyi də müəyyən bir həqiqətə uyğun olmayan çaşdırıcı məlumat yaydı. Bundan da Azərbaycanda bəzi o adına siyasətçi, öz adına siyasətçi deyən, müxalifətçi deyənlər sevincək oldular. Dırnaq arası nəticə çıxartdılar. Hə, tələsik hadisələrin mahiyyəti öyrənmədən, əslində nə baş verdiyini bilmədən, sanki belə düşmən sevinirmiş kimi reaksiya verdilər. Sanki güya ki, ordumuz o möhkəmləndiyi mövqelərdən Rusların tələbi ilə geri çəkilib. Amma həqiqət ortaya çıxdı, məlum oldu ki, bir qarış da geri çəkilməmişik, mövqelərimizi necə möhkəmləndirmişiksə, elə də qalırıq. Bu məsələlər ətrafında deyirəm bir fikirlərimizi açıqlayaq. Mən düşünürəm ki, bu proses bizə birinci növbədə nəyi göstərdi? Doğrudan da artıq o müharibədən sonraki kifayət qədər uzun müddət keçir, 2 ilə yaxın vaxt keçir. Amma bu hadisə göstərdi ki, Azərbaycan öz hədəflərindən qəti şəkildə geri durmayıbdır və aram-aram, mərhələli şəkildə öz məqsədlərinə doğru irəliləyir. Bu sözün nə dərəcədə dəqiq deyildiyini və bu sözün arxasında kifayət qədər ciddi əsasların dayandığını bir daha gördük. Nəyi deyirəm? Cənab Prezidentin mən nəyi, nə etmək lazım olduğunu yaxşı bilirəm. Doğrudan da bu hadisələr göstərdi ki, Azərbaycanın dövlət başçısı, yəni ümumiyyətlə dövlət siyasəsi kör təbii şəkildə aparılmır. Konkret proqrama söykənir. Dünya çalxalanır. Təsəvvünə gətir, bugün ölkələr bir-birinə giriblər, iqtisadiyyatlar çökür, qonşu ölkələrimizdə, ölkələrdə nələr baş verir bu müharibə ilə əlaqədar, hamımız yaxşı bilirik. Amma bununla belə Azərbaycan, təsəvvünə gətirən nə qədər böyük, Azərbaycan amma bu vəziyyətdə belə öz hədəflərinə doğru gedir, öz mövqelərini möhkəmləndirir və Xankəndi Xocalı istiqamətindəki o məqsədlərinə doğru inamla, mən deyərdim ki, yəni inamla addımlayır və çox qəti şəkildə, yəni şübhəm yoxdur ki, biz günlərin bir günü də, bax, bu Xocalı ətrafında baş verən hadisələri müzakirə edəcəyik, Xankəndi ətrafında, necə ki, bugün Fərrux kəndi ətrafında, Fərrux dağı müzakirə edəcəyik. Rusiyanın, istəyirəm ki, bax, gəlim, dayanım, sən də öz fikirlərini zəhmət olmasa çıxsa, açıqla. Rusiya, bax, bu qədər çətinlik, mürəkkəb bir situasiya ilə üzləşir. Dünya ilə dimdik-dimdiyə dayanıb, belə demək mümkündür. Əlbəttə, elə belə. İqtisadiyyatı çökür, sosial problemlər xirtdəyə qədərdir. Məlumatlar var ki, artıq o dövlət öz öhdəliklərini, sosial öhdəliklərini belə artıq yerinə yetirməkdə çətinlik çəkir və bu da təbii ki, ağır sanksiyalar, milyardlara dayanan sanksiyalara bununla belə, amma son o Müdafiə Nazirliyinin Qarabağla bağlı, görürsən, yenə o hikkəsindən əl çəkmir. Yenə də bir əlini
yenə burada saxlamaq istəyir. Yenə bu sürməramlı adı altında özünün o məkrili, mən deyərdim ki, siyasətini yeritmək istəyir. Nədir məqsəd? Bax, bu nə dərəcədə bax, bu Rusiya indiki vəziyyəti ilə bax, indi, bax, bu Qarabağla bağlı nümayiş elətdirdiyi davranış. Əslində Rusiya ilə bağlı məsələ ondan ibarətdir ki, bütün dünya mətbuatı və məşhur siyasətçilər, liderlər, dünyanı idarə edən şəxslər, belə deyək, məşhur ölkələrin rəhbərləri Rusiyanın səhv elədiyini, daha doğrusu Rusiya rəhbərliyinin Ukraynaya bu şəkildə müdaxiləsinin yanlış olduğunu, yanlış addım olduğunu dəyərləndirirlər ki, bu günə qədər Rusiya bu qədər böyük səhv eləməmişdir. Və bu səhvin nəticəsində də Rusiya deməli, dövlət olaraq nə qədər çətinliklərlə üzləşib, biz bunu qeyd elədik. Amma Rusiyanı da bir tərəfdən başa düşmək olur ki, o ərazisində, deməli, ərazisi ol, bir vaxtlar SSR-in ərazisi olmuş, nəzarətində saxlamaq istədiyi yerlərin hamısında bir pəncəsi var. Hamısını yaralayıb, belə deyək, Gürcüstanda da var bu, Kiyevdə, Ukraynada var bu, Azərbaycanda da bir vaxtlar var idi biz, amma bunun yaralarını artıq sağaldırıq. Biz artıq bu problemi özümüz, öz gücümüzlə həll eləməyə başlamışıq və həll eləmişik demək olar ki, çox az qismi qalıb ki, o da biz 10 noyabr bəyanatına dayanaraq gözləyirik ki, sülhməramlılar öz missiyasını yerinə yetirsinlər, öz funksiyalarını yerinə yetirsinlər. Təəssüf ki, bunlar yerinə yetirmir, amma bizim dövlətimiz, siz söhbətin əvvəlində sən çox yaxşı qeyd elədin ki, proqram əsasında addım atır. Siyasət mümkün olanı əldə etmək sənətidir, belə bir fikir var. Mümkün olanı əldə etmək sənətidir. Amma biz baxırıq ki, bir vaxtlar bizim heç təfəkkürümüzə sığışdıra bilmədiyimiz hadisələri belə. Azərbaycan dövləti, Azərbaycan rəhbəri mümkün eləyir. Yəni, biz bir vaxtlar Şuşa bizim olacaqmı? Bu bizim üçün böyük bir əfsanə idi. Biz Şuşanı alacaq, inanımız var idi əlbəttə. Biz güvənirdik ki, Şuşanı alacaq. Amma bu qədər tez, bu qədər nə qədər belə deyək ki, bizə qalibiyyət yaşadan 44 gün ərzində biz bunu yaşayacaq. Bu bizim təsəvvürümüzə gətirmirdik. Dünya çalxalanır qeyd elədik. Rusiya əməlli başlı iqtisadi baxımından çökür. Hələ onun daxilində nələr baş verəcək, biz bunu proqnozlaşdıra bilmirik, amma çox güman ki, dünya dövlətləri buna çalışırlar. Biden də Polşadakı çıxışında, sonuncu çıxışında Rusiya xalqına müraciət elədi ki, bəs siz qalxıb öz hakimiyyətinizə qarşı çıxmalısınız. Açıq bəyan elədi. Və bilmək olmaz onun daxilində nə baş verəcək, Rusiyanın daxilində. O xalqlar, etnik xalqlar hansı qərar verəcəklər və hansı çaxınışmalarla üz-üzə gələcək siyasi baxımdan. İqtisadi baxımdan da göz önündədir, çöküb. Amma elə çöktüyünə görə də nəzarətində olan, bir vaxtlar nəzarətində olan ərazilərdən pəncəsini çəkmək istəmir. Amma bu Azərbaycanın ziyanını olmayacaq. Bu Azərbaycanın xeyrini olacaq. Nə mənada düşünürəm? Artıq Azərbaycan Rusiya sülh məramlılarının, necə ki BMT-nin eləməli olduğunu Azərbaycan elədi, necə ki BMT-nin qətnamələrini BMT yerinə yetirməli idi, yerinə yetirmədikcə biabır olurdu, 4 qətnaməni qəbul edir, sonra arxasında diyana bilmirdi, amma Azərbaycan getdi o qətnamələri bərpa elədi və yerinə yetirdi. Elədə də Rusiya sülh məramlılarının həyata keçirəcəyi funksiya var ki, ona imza atmışıq 10 noyabrda. Üç dövlətin rəhbəri imzatıb, xüsusən Rusiya dövlətinin istəyi ilə biz toplaşmışıq. Təbii ki, Putin çıxış eləyib. Amma bütün bunlar... Əslində güzəşt eləmişik. Güzəşt eləmişik biz. Həmin dövr üçün güzəşt eləmişik. Əlbəttə, biz 44 günə bu qədər məsafə qət eləmişdiksə, biz 44 günə torpaqlarımızın çox faizini işğaldan azad eləmişdiksə, demək olar elə çox az hissələr qalmışdı. Bir neçə günə. Biz onu bir neçə günə həll edəcəkdik. Çünki bir gün içində olmayacaqdı 44 gün, olacaqdı 46 gün. Yəni Azərbaycan elə gözəl proqramlaşdırmışdı ki bu işləri. Cənab prezident qeyd eləmişdi, 17 ildir mən bu işi aparam. 17 ildir. Yəni cənab prezident hakimiyyətə gələndən ondan da öncə təbii ki çox böyük işlər görmüşdü, amma 17 il bu günə hazırlaşırmışıq biz. Biz Rusiyanın xeyrinə addım attıq. Yəni, sülhməramlılar gəldilər, orada yerləşdilər. Rusiya dövlət olaraq bir daha göründü. Öhdəlik götürdü. Silahlı, qanunsuz silahlı dəstələrin çıxarılması, ərazi. Bunlar hamısı ərazidən yerinə yetirilmədi. Biz güzəşt elədik. İndi də təbii ki, sən o güzəştin qarşılığını mənə verməlisən də. Mən də səndən artıq heç nə istəmirəm ki. Mən artıq bu dəfə yenə biz güzəşt eləməyəcəyik. Yəni, baxın, güzəşt eləmədiyimizi göstərən məqamlardan biri. Fərrux kənd də bizim bayrağımız sancılıb, videolar yayılıb, orada ermənilər çıxıb gediblər. Halbuki biz heç onların çıxıb getməsini istəmirik.
Biz deyirik ki, ermənilər Azərbaycan vətəndaşıdır. Azərbaycan vətəndaşlığını qəbul edib. Bizim ərazimizdə Azərbaycanlı vətəndaş olaraq erməni kökənli yaşayın. Amma bizim qanunlara tabi olun. Sizin qanunlardan 10 dəfələrlə müqayisəyə gəlməz şəkildə bizim qanunlar daha ciddidir, daha idarə edəndir, daha effektivdir. Bizim bütün idarə etmə strukturlarımız, bütün yanaşmamız, sülhpərvərliyimiz, regionda lider dövlətə çevrilməyimiz, bugün Azərbaycanın imzası olmadan regionda heç bir layihə keçirləşdirmək mümkün deyil. Artıq Rusiyanın da bu vəziyyətə düşdüyü halda Azərbaycan daha böyük bir ərazi, belə deyək, iqtisadi ərazi qazana bilir. Daha layihələrdə iştirak eləmək üçün, layihələrə həyata keçirmək üçün daha böyük imkanlara sahib olur. Yəni dəhlizlər açılacaq, İran ərazisindən keçib Naxçıvana gedəcək, Naxçıvana Türkiyə gedəcək. O dəhlizdən xeyli şəkildə dünya dövlətləri istifadə edəcəklər, yararlanacaqlar. Sizsə indiki məqamda Rusiya sülh məramlarına arxalanıb, Rusiyaya arxalanıb, hələ də orada təxribatlar törədirsiniz. Deməli, qanunsuz silahlı birləşmələrinizi geri çəkmirsiniz və onu da dərk eləmirsiniz ki, Rusiya nə vəziyyətdə çökməkdədir. Ona gətirmək istəyirəm də. Rusiya nə vəziyyətdə çökməkdədir və onun çöküşünü əlbəttə ki, biz bir vətəndaş olaraq, bir insan olaraq izləyirik, belə deyirik ki, mən belə deyirəm ki, Rusiya Kiyevi Ukraynalı işğal edir. Biz belə, mən belə yanaşa bilirəm. Bəli. Amma bir dövlət maraqları var. Dövlət siyasəti tamamilə başqadır və tamam kifayət qədər də dəqiq siyasətdir. Cənab prezident doğrudan da, yəni biz ürəyimizdə sevinə bilirik də. Əlbəttə. Yəni, Rusiyanın doğrudan mən tutalım ki, mən xəyal eləyirəm və düşünürəm ki, Rusiya Sovet İttifaqının aqibətini yaşayacaq. Bəli. Bu gün yaşayacaq, sabah 3 gündən sonra, 5 gündən sonra amma yaşayacaq. Tərkibindəki o müxtəlif respublikalar bir gün müstəqil dövlətlərə çevriləcəklər. İndi bu soranın işidir. Nə vaxt olacaq? Bəlkə qısa müddətdə baş verəcək bu. Amma hələ ki doğrudan bu ayı doğrudan da bütün hər bir nətər deyim, kifayət qədər təhlükəlidir də. İstənilən pisliyə əl ata bilər. Ona görə də bizim dövlətimiz doğrudan da çox unikal bir siyasət yürütdü və onun da bəhrəsini biz gördük. NATO dövləti olan Türkiyə ilə də müttəfiqlik sazişi imzaladı eyni vaxtda və gəldi NATO-nun əleyhinə olan bir ölkə ilə də müttəfiqlik sazişi imzaladı. O müttəfiqlik sazişini bənd-bənd oxuyuruq, misra-misra oxuyuruq, belə söz-söz oxuyuruq. Görürük ki, orada olan bütün sözlər hamısı Azərbaycanın xeyrinə olan sözlərdir. Orada olan imza bizim imzamız bizə əslində böyük dividendlər gətirə bilər. Gətirir də, göz önündədir. Yəni, Rusiya hamı ilə düşmənçilik eləyir, amma Azərbaycanla düşmənçilik eləyə bilməz. Eləyə də bilmir. Ona görə ki, Azərbaycan müttəfiqlik sazişində ondan öncə də özünü əsir, elə belə deyə Azərbaycanlı kimi aparıb. Azərbaycan dövləti doğrudan da yürütdüyü siyasət, bizdə deyirlər ki, kişi siyasəti, Azərbaycanlılar hər şeyi nəzərə alırlar. Bir kübar siyasəti, belə deyək də. Bir kübar siyasəti apardı. Müharibə gedirdi bizdə 44 gün ərzində. Müharibə gedə-gedə biz hər saat sülh istəyirik deyirdik. Hər saat sülh istəyirik deyirdik. Biz, cənab prezident 30-dan çox xarici mətbuata müsahibə verdi. Və onların içərisində nə qədər qərəzli sualları ilə gələnlər var idi. Hı. Və sualların heç birisi jurnalistika prinsiplərinə uyğun deyildi. Hı. Heç birisi. Amma buna baxmayaraq, hətta Rusiya mətbuatı da belə jurnalistika prinsiplərindən qərəzli şəkildə yanaşırdı. Jurnalistika prinsiplərindən çıxış eləmirdi. Bir mənalı olaraq jurnalistikanın bütün təməl prinsiplərini pozaraq bizim üzərimizə gəlirdilər. Amma cənab prezident bunların hamısına çox mütəşəkkil cavab verərək, hər birinin də sonunda dedi ki, biz sülh istəyirik. Onlar Gəncəni vurur, onlar Bərdəni vurur, sivil tərtəri vurur, sivil əhalini vurur, müharibədən kənar əraziləri bombalayırlar. Nə qədər bizim şəhidlərimiz oldu dinc əhalidən, nə qədər insanlar yatdılar gecəkən, raketlər düşdü Ermənistan tərəfdən. Amma biz bir dənə də olsun Ermənistanın ərazisinə, Qafana, digər ərazilərə bir dənə də olsun güllə atmadıq. Biz bir dənə də olsun sivil vətəndaşa güllə atmadıq və dəymədi, elə bir şey olmadı. Və videolardan da görürük, əskərlərimiz girirdilər, dinc əhalini orada yaşlıları, gəncləri, dinc əhalini götürürlər, sonra təhvil verirdilər. Yəni onlar bizə lazım deyildilər. Aydındır. Amma buna baxmayaraq, cənab prezident müsahibələrində o qədər dəqiq cavablar verdi ki, bugün o qərəzli informasiya yəni Rusiya, İndi Azərbaycanın bəzi kiv orqanlarını qərəzli informasiya yaymaqda qınayır və blokluyur. Bu adımı, deyir adımı sənə qoyum, sən yana-yana qoyum. Dünyaya
qərəzin nə demək olduğunu nümayiş elətdirən ölkə. Ölkə. Ədalətsiz, ən azı 44 gün nüh müharibə dövründə. Bəli, bəli, nə qədər ədalətsiz deyirəm. Rusiya kütləvi informasiya vasitələrinin nə dərəcədə qərəzli olduğunu, bizə qarşı hansı ədalətsiz mövqedə durduğunu hamımız gözəl bilirik. Əsası olmayan məlumatlar yaydılar. Hətta indi çəkinməyəcəm o sözləri. Cəbərib gedən Jirinovskinin dili ilə təhqirlər yağdırdılar xalqımızın ünvanına. Ordumuzun ünvanına hər şeyi əl atdılar. Bütün çirkablıqları üzərimizə yönətdilər. İndi bu bizim Azərbaycan kütlə informasiya vasitələri ədalətli məlumat yayır. İnformasiya siyasəti yürüdür. Bəli. Yəni müharibə ilə bağlı hansı xəbər onun videosu bəli. Yayır. Bəli. Demən biz nə edə bilərik ki, sən orada ağır məğlubiyyətə İşğalçı kimi görsənirsən. Görsənirsən və ağır məğlubiyyətə düşsən. Sən onu xalqına vermirsən. Bu demək deyil ki, mən də verməməliyəm. Belə bir sədaqət andızat içməmişik ki, sənin qarşındakı sən nə verəcəksən, biz də onu verəcəyik. Bəli, bəli. Müstəqil media orqanları var Azərbaycanda. Kütlə informasiya vasitələri tamamilə sərbəstdirlər. Və hansı xəbərlər gəlirsə Ukrayna cəhbəsindən, onu da yayımlayır. Yəni Rusiya cəhbəsindən gələn xəbərləri də yayır. Fərq yoxdur. Rusiya Müdafiə Nazirliyinin bəyanatlarını yayır. Rusiya Putinin çıxışlarını yayır. Bizim bütün kiv orqanlarının hər birinə qaldırsan, bizim manşetlərimizə çevrilir. Bizim üçün bu situasiyada, jurnalistika üçün bu situasiyada xəbər önəmlidir. Xəbərin mahiyyətini artıq oxucu müəyyənləşdirəcək. Biz xəbər ötürürük. Bəli. Amma siz xəbərləri dezinformasiya şəklində çatdırırsınız. Həm elə ermənilərə də, həm Ukrayna xalqına da, həm öz xalqımıza da. Öz xalqımızı belə xəbərsiz qoymuşsunuz. Yeri gəlmişkən bizim də kəndlərimizin adını siz təhrif olunmuş formada verirsiniz. Ermənilərin dilinlə verirsiniz. Müdafiə Nazirliyinin, Rusiya Müdafiə Nazirliyinin yaydığı bəyanatda Fərrux kəndinin adını ermənilərin səsləndirdiyi kimi verirlər. Biz deyirik ki, Dağlıq Qarabağ yoxdur, siz deyirsiniz ki, Dağlıq Qarabağ. Bu həm informasiya siyasətinə ziddir, həm kütləvi informasiya, belə deyək, ümumi götürəndə, jurnalistika prinsiplərlə böyük ziddir və zərbədir. Bizim müttəfiqlik haqqında sazişə böyük zərbədir. Sizin öz imzanıza, cənab Putin, böyük hörmətsizlikdir. Yəni, biz 10 noyabr sazişinə imza atmışsınız, orada Dağlıq Qarabağ ifadəsi yoxdur. Orada Rusiya sülh məramlılarının əraziyə gəlməsinin səbəbi konkret 4-cü bənd bu dəqiqə pozulur da. Yəni ki, öhdəlik həm də onların üzərinə düşür ki, sülh məramlıların əraziyə, bölgəyə, regiona gəlişi ilə paralel olaraq da qanunsuz silahlı birləşmələr bizim ərazilərimizdən çıxmalıdır. Bu sülh məramlıları bunu təmin eləmədilər. Əvəzində nə gördük, qardaşım? Gördük ki, bunlar sanki təsərrüfat ermənilərin təsərrüfat məsələlərinin həllinlə məşğul olmağa gəliblər. Rus əskərləri erməni ailələrinə su daşıdılar, mağazadan çörək almağa getdilər. Nə bilim, qonaqqara belə toplantılar, qurdular, hətta məlumatlar tibbi dəstə göstərib çadırlar bula pulsuz. Məlumatlar yayıldı ki, hətta orada qızlarla əskərlər hansı əlaqədə olurlar, münasibətləri var. Bundan başqa bu yaxınlarda hətta onu sən qeyd elədin, onu demək istəyirəm. Elə o tibbi yardım, tibbi yardım çadırlar qurulur. Yəni bir hər şey eləyirlər ki, bu əhalinin burdan getməsinin qarşısını alsınlar. Yəni sanki bunların vəsvəsi ermənilərin burada yaşamağını təmin eləmək üçündür. Xeyr, sən burada təhlükəsizliyi təmin eləmək üçün gəlmisənsən. Buyur öz işinlə məşğul ol. Onlar gəlirlər bizə limonka atırlar. Sonra sən onları götürüb saxlayırsan, təhvil verirsən ermənilərin özlərinə. Bəli. Təhvil verirsən, onlar cinayət edir. Bəli. Və o cinayəti də sənin nəzarət elədiyin ərazidə. Mandatın da yoxdur hələ. Rəsmi mandatın da yoxdur. Bəli, bəli. Sağ ol deyən kələ bir sənin güzəşt eləyib salmışıq. Gəlmirsən burada xidmət aparırsan. Və göstərdi ki, sənsiz də biz keçinərik. Biz onu göstərdik. Fərruxa biz bayraq sancmaqla, göstərdik ki, Rusiya sülh məramlılarının heç burada olmasına deyəsən heç ehtiyac da yoxdur. Çünki biz öz problemimizi özümüz həll edirik. Biz ermənilərə deyirik ki, sən Xankəndində yaşaya bilərsən. Sən Xankəndində mənim vətəndaşım olaraq yaşayacaqsan. Yox, əgər sən Xankəndində mənə silah qaldıracaqsansa, mən öz ərazimdə quldurlara münasibət necə göstərirəmsə, sənə də elə münasibət göstərəcəm. Sən cinayət törədəcəksən. Sən Azərbaycan Respublikasının cinayət məcəlləsi ilə cinayət törətmiş olacaqsan və onunla sən mühakimə olunacaqsan. Amma Rusiya sülh məramlarının əraziyə gəlməsindən biz ona görə razılaşdıq ki, daha müharibəni dayandıraq. Biz sülhü daha tez istədiyimizi bir daha sübut edirik. Dediyimiz kimi də müharibə gedə-gedə sülhdən danışırdıq. Və bitən kimi də biz
oranın rəhbərliyiyle biz cənab prezident qərara gəldik ki, sülh müqaviləsi imzalansın. Bəli. Sülh müqaviləsi imzalanmaq üçün hər şeyimiz hazırdır. Bu dəqiqə elan olunsun sülh müqaviləsi imzalamağa, bu dəqiqə də imzalayacaq Azərbaycan dövlət olaraq. Amma siz nə sülh müqaviləsi imzalamağa gəlirsiniz? Nə Rusiya sülh məramlıları bu vəziyyətin stabilləşməsinə xidmət edir. Siz özünüz orada qanunsuz silahlı birləşmə yaradırsınız, bizə qarşı daim hücumlar təşkil edirsiniz. Təhlükələr yaradırsınız. Bizim ərazimizdə ola-ola. Hələ Rusiya Müdafiə Nazirliyi də dezinformasiya xarakteri məlumatlar yayır. Bəli. Dezinformasiya çox ağır silahdır. Biz jurnalistik, biz bunun fərqindəyik. Yəni, dünyanı ümumiyyətlə çalxalayan həmişə birinci informasiya olur. Sonra artıq silahlar işə düşür. Yeri gəlmişkən, Amerika ABŞ prezidenti Biden çıxışında qeyd elədi ki, Rusiya prezidenti dəfələrlə Ukraynaya hücum eləməyəcəm deyirdi. Biz görüşlərimizdə, telefon danışıqlarımızda Ukrayna hücum eləməyəcəm deyirdi dəfələrlə. Amma Ukrayna hücum elədi. Bəli. Bu özü dezinformasiya idi. Hətta bir ölkə prezidenti, digər ölkə prezidentinə dezinformasiya verdi. Bəli. Bəli. Amma Azərbaycan heç vaxt dezinformasiya yaymadı. Azərbaycan həmişə informasiya yaydı. Olduğunu göstərdi. İndi də biz olduğunu göstəririk. Erməni xalqı, siz bilin, bizlə yaşayacağınız təqdirdə xoşbəxt yaşayacaqsınız. Sizin saadətiniz Azərbaycanladır. Azərbaycanlı vətəndaş, Azərbaycan vətəndaşı olaraq Xankəndində yaşasaz, Xocavənddə yaşasaz, Xocalıda yaşasaz, bizimlə bir yerdə yaşasaz, sonra sizin rəhbərliyiniz bizimlə sülh sazişini, düzgün sülh sazişi imzalamağa gəlsə, Zəngəzur dəhlizi açılsa, ərazimizdə heç nə keçmir. Blokada vəziyyətində qalmışsınız. Zəngəzur dəhlizi açılsa ərazinizdən görün nə boyda dəhliz keçəcək. Görün o dəhliz haradan başlayacaq, hara qədər uzanacaq. Bunu görün siz oradan nə qədər istifadə. Bunu Rusiya da qoymur onları dərk eləməyə. Rusiya da onlara yanlış informasiya yönləndirir. Məsələn, Rusiyanın yaydığı bəyanatda əgər bizim Fərrux kəndinin, Qarabağın adı təhrif olunursa, ermənilər bu informasiyayı oxuyub sevinirlər. O qədər uduzmuş vəziyyətdədirlər ki, onlar adi bir dənə dezinformasiyadan belə bəhrələnmək istəyirlər. Görsünüz, yenə də bizim adımızla hallandırırlar kəndi. Qardaşım, bayrağımız da sadəcə kəndimizin adını vurduq ora. Nətər hallandırırlar. Deməli, sən əslində başa düşməlisən, bizim söhbətimizin əvvəlində dediyiniz kimi də, başa düşməlisən ki, Rusiya çöküş istiqamətində gedir. Azərbaycansa ancaq üfüqə doğru gedir, yüksəliş istiqamətində gedir. Mənimlə Zəngəzur dəhlizinin açılmasını imzalamaqdan uzadırdı. İranla elə bir saziş imzaladım ki, Zəngəzur dəhlizinə bərabər bir sazişdir. Hətta Zəngəzur dəhlizinin açılmasına böyük xidmət göstərən bir saziş olacaq o. Yəni, artıq o sazişdən bir həftə sonra Paşinyan dedi ki, tez bir zamanda sülh sazişinin imzalanmasına başlamalı. Hələ Paşinyandan bu qədər xəyanət görürlər, ermənilərdən bu qədər ikiyüzlülük görürlər. Yenə də burada erməni sadəcə olaraq vasitədir. Sadəcə olaraq burada Azərbaycan tam mənada öz hökmranlığını təmin eləməməsi üçün çabalar göstərirlər. Doğrudan da istəyirəm o məqamın üstündə bir də dayanaq ki, ermənilər doğrudan nəhayətdə həqiqəti qəbul eləməlidirlər ki, artıq Rusiya o halda olmayacaq bundan sonra ki, sizi himayə eləsin. Hansısa yardımlarla, nə bilim, ərzaqla olsun, nə bilim, maddi yardımlar olsun, mənəvi. Çünki artıq diqqəti, bütün enerjisini öz daxili problemlərinin həllinə yönətmək məcburiyyətindədir. Get-gedə daha dərinləşəcək onların problemi. Get-gedə daha da dərinləşəcəkdir. Mən gözləyirəm ki, yavaş-yavaş tutalım ki, müxtar respublikalarda da proses başlasın. Əlbəttə. Çünki bu, siz Ukrayna-Rusiya müharibəsi deyirik, bu belə üzdə görünənlər heç də belə nətər deyimi, həqiqət deyil də. Bunun da arxasında mən düşünürəm ki, İndi biz baxırıq, bu istiqamətdə müxtəlif şərhlər gedir. O gün Türkiyə mediasında, televiziyalarında çox mənim xoşuma gəldi. Belə yaxşı əhatəli müzakirələr aparıldı və orada görürsən ki, yəni ki, əslində bu proseslər nəyə doğru istiqamətləndirib? Yeni doğrudan da dünya düzəni qurulur. Onun içində həm də dünyanın iqtisadi sistemi dəyişir. Ödəniş vasitələrinin forması belə dəyişəcəkdir. Və bu yeni dünya düzənində ölkələrin əraziləri ilə də bağlı müəyyən dəyişikliklər nəzərdə tutulubdur. Çünki Rusiyanın ərazisi doğrudan da biraz ədalətsiz bölgüdür. Çox yer aparır. Bunların hamısı nəzərdə tutulubdur. İndi bu Ukrayna üzərində quruldu. Bəli, Ukraynada Zelenskində müəyyən çatışmazlıqları var. Yəni,
istəmirəm mövzunu dəyişək, Ukraynanın üstünə gələk. Əsas ona gəlmək istəyirəm ki, yəni indi ay Rusiya, sən öhdəliyini, Qarabağdakı öhdəliyini, yəni sülh məsələsi yerinə yetirmisən. Sən özünün hələ bu halında belə çalışsan ki, burada da yenə də öz o bayaq dediyim ki, məkirli siyasətin yerinə yetirəsən, Azərbaycanın o mövqelərinin möhkəmlənməsinin qarşısını alasan. Sən informasiya siyasətində uduzsan Ukrayna, onun hiçkəsini məndən çıxsa mənim xəbər saytlarımı, Azərbaycan xəbər saytlarını blokluyursan. Qardaş, uduzusan da, indi bunu necə elədilər, necə baş verdi? Fakt odur ki, bugün sosial şəbəkələr olsun, Qərb bu prosesi bilməni olaraq, yəni sosial şəbəkələrdəki prosesi yönəldi Rusiyaya qarşı, faktik olaraq uduzub. Bəli, bütün ölkələrdə bu informasiyalardan yararlanıb öz xəbərlərini yayırlar. İndi qardaş, sən burada udursan, mənim günahım nədir? Mən sənin müharibə dövründə betər haqsızlıqlar elədin. Bəli, yani. Bəli, bəli. Dəhşətli dərəcədə. Sən İskəndərin gəldi bizim ərazimizdən çıxdı. Hələ mən informasiya siyasətini deyirəm. Televiziyalı ən o aparıcı telekanalların bir nömrəli verilişlərini bizə həsr elədiniz. Talk show'lar təşkil elədiniz. O Azərbaycana qarşı qərəzli olan ekspertləri dəvət elədiniz. Tapıldınız. Naftalin ilə verənləri də tapdınız. Verənləri də tapıb çıxartdınız ki, Azərbaycana qarşı bir fikir. Azərbaycanın xeyrinə fikir, Azərbaycanın xeyrinə yox, ədalətli mövqe ortaya qoyanları studiyanın içində də daşqalaq elədiniz. Biz bir Rusiya saytını mı deyim? Ölkələr azalacaq, blokladıq mı? Televiziyalarının yayımını dayandırdıq mı? Biz hətta onların o yalancı dırnaq arası argumentlərinin qarşısında özlərimizi, faktımızı qoyanda, sizin yalan danışdığınızı bildirəndə də tam etik normalara uyğun çərçivədə davrandıq. Bəli. Tam informasiya tələbinə uyğun çərçivədə davrandıq. Bugün videolar hamısı var, qaldırım ona da baxa bilərlər. Yəni, burada həm də nə var? Rusiya əslində anlamalıdır ki, Rusiya mühiti daha doğrusu, anlamalıdır ki, ən düzgün informasiyanı bugün, soyuq informasiyanı, tərəfsiz informasiyanı daha çox Azərbaycan verir. Çünki burada bir bütün dövlətlərin marağı var. Avropanın marağı var, Qərbin marağı var ki, Rusiyanın əleyhinə dezinformasiya yaysın. Rusiyanın özünün marağı var ki, Ukraynanın əleyhinə yaysın. Məsələn, Ukrayna deyir ki, orada o 20 minə yaxın Rus əskəri öldürülüb. Amma Rusiya Müdafiə Naziri deyir ki, 1800 nəfərdir. Ukraynanın marağı var, dezinformasiya yaysın, ona görə ki, səndən vuruşur. Mənim nə marağım var? Mənim heç bir marağım yoxdur. Bəli, mənim marağım oradadır. Marağım informasiyadır, mənim marağım Qarabağdadır. Mən öz marağımı necə lazımdır, düzgün şəkildə, qanunlar çərçivəsində, beynəlxalq qanunlar çərçivəsində, xalqımın maraqlarına uyğun olaraq, milli dəyərlərə uyğun olaraq yürüdürəm. Bəli. Bir anda olsun, cənab prezident geri çəkilmir. Söhbətimizin əvvəlində müxalifət, belə deyək, müxalifət sözlərini adlandıranların bu hadisəyə sevinmələrini ki, ani olaraq sanki marağa yatıblar, gözləyirlər ki, nəsə belə bir dənə məqam yaransın, o məqamdan sui-istifadə edib, çaşqınlıq yaratmasınlar, gördüyüz Azərbaycan öz ərazilərini azadlığa çıxara bilmir, hər ədə ilişib qalıb, tutaq ki, hansısa bir belə deyək, bölgədə, üstündən bir gün keçmir, bir neçə saat keçir, yazdıqlarını təksib edirlər. Məlum olur ki, Azərbaycan yüksək səviyyədə irəliyib, lazım olan yerdədir, dislokasiyasını da düzgün aparır, nöqtəsinə qədər atdığı addımlar düzgündür. Bəli. Yaydığı bəyanatlara baxıram, Müdafiə Nazirinin yaydığı bəyanatları, diqqətlə bir neçə dəfə oxumuşam. Xahiş edirik yazır. Tələb edirik yazmır ki, Rusiyadan. Yəni, tələb edirik, bu informasiyanı belə verməyik. Sil verir. Çünki niyə xahiş edirik? Axı biz qonşuyuq. Axı, biz həm də müttəfiqlik sazişi imzalamışıq. Amma xahiş edirinin arxasında görünə gözəl imza işlədir. Sizin Rusiyanın rəhbərinin imzasına hörmətsizliyə edirsiniz. Bunun da fərqinə varıb. Bu hadisələrlə bağlı, sözün kəsirən bağışda yadıma düşdü. O, qeyd eləmək istəyirəm. Bizim informasiya siyasətimiz də düzgün quruldu. Bəli, bəli. Fərruh hadisələri ətrafında. Bəli, bəli. Çox dəqiq idarə olundu. Tam. Dəqiq idarə olundu. Yəni, bu əsfaliyyət zat, bu bir vaxtlar rast gəldiyimiz hallar demək ki, demək olar ki, olmadı da. Olmadı. Yəni, hamı, yəni bu siyasəti formalaşdıranlar kifayət qədər dəqiq mövqe seçdilər və o, necə deyim, imkan vermədilər ki, sızmalar olsun. Hər şey hesablandı hədəfə. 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 Bizə nə lazımdır? Bizə lazımdır ki, kimsə oradan o vaxt danışırdıq. Xalam oğlu zəng elədi, nə bilim, daimin nəməsi oradadır, zəng elədi. Bizə o lazım deyil. Bizə lazımdır ki, məqsəd, hədəf,
O da bir həftədə 10 gündən sonra xeyli müddət müzakirələr gedirdi axı. 10 gündən sonra məlum oldu ki, qardaş, biz hədəfə çatmışıq. Nə gözəl. Nə gözəl səliqəli siyasət aparıldı. Təsəvvür gətirirsən. Ləzzət elədi. Şəxsən mənə ləzzət. Yeri gəlmişkən bizim belə bir layihəmiz var idi. Diqqət düşmən mətbuatı. Yadındadır mı? Getdik Tovuza, getdik Qazaxa, birbaşa Səngərin içinə girdik. Redaksiyalara biz nəyi demək olar, nəyi demək olmaz, nə milli təhlükəsizliyi ziddi, nə telefon danışıqlarına qədər verdik ki, evə gələndə hətta valideynlərinizə belə hərbi hissədə nə baş verirsə, Səngərdə nə baş verirsə. Hələ müharibə yox idi. Müharibə yox idi. 2014 idi, 15 idi, 2014, 2015-ci illər idi və biz onda elə bir layihəyətə gedirdik, diqqət düşmən mətbuatıdır, demək düşmən mətbuatını istinad eləmək olmaz. O mətnin hamısını... Onda belə bizə qarşı çıxanlar da oldu ki, necə yanı olmaz. Bəli. Siz deməli, informasiyanın yayılmasının qarşısını alırsınız. Müharibə informasiyaları var, nə var? Və zaman özünə mətnini tam sən hazırlamışdın, nə qədər yadımdadır, böyük bir lövhələrdə biz onları getdik, cəhbə bölgəsində payladıq və hətta biz əskərlərə deyəndə ki, orada çıxış elədik. Biz əskərlərə deyəndə ki, siz hərbi hissədə hətta dostlarınızla belə etdiyiniz söhbəti gəlib evdə danışmıyor. Bəli. Onlar məhtar qalmışlar ki, evdə niyə danışmayaq ki, evdəkilər niyə necə? Çünki onlar da qonşulara danışacaqlar. Mənim oğlum deyir ki, o da gedəcək sosial şəbəkədə bir dənə cümlə yazacaq, onu da oradan ermənilər götürəcək, öz lazım olan şəkildə istifadə edəcəklər. Və zaman bu 44 günlük müharibədən, vətən müharibəsindən öncə informasiyanın idarə olunmasını necə belə səliqəli şəkildə saldılarsa, buna artıq başqa ifadə tapmaq olmur. Bəli, doğrudan da necə səliqəli şəkildə saldılarsa, cənab prezident özü üzərinə götürdü, prezidentin köməkçisi informasiyanı təqdim elədi və bir də Müdafiə Nazirliyinin yaydıqlarını yaydı. Cəmi 3 istiqamət və 3-ü də bir cəmləşdilər. Və ancaq prezidentin verdiyi müsahibələrdən biz informasiya yaradırdıq. Hə. O informasiyada tam dəqiq informasiya olurdu. Bir dənə də olsun nə pafos var idi, nə yalan var idi, nə o belə deyə də siyasətdə axı aldıb aldatmaq olur. Hə, mən bunu burada dedim, amma dediyimi eləmədim. Bizim cənab prezidentin verdiyi müsahibələrin heç birində o yox idi. Hər şey tam açıq şəkildə bildirilirdi. Biz hətta hara gedəcəyik, hardan daxil olacağıq, ora qədər var idi ki, biz öz torpaqlarımızı geri çəkilməyəcəyik. Sona qədər mübarizə aparacaq. Amma Rusiya rəhbərliyi, tutaq ki, məsələn, Amerika rəhbərliyi deyir ki, mən hücum eləməyəcəm. Amma biz açıq şəkildə bəyan edirdik ki, biz geri çəkilməyəcəyik. Bizim apardığımız informasiya siyasəti də, bizim apardığımız hərb siyasəti də bu gün də onun üzərində davam edir. Bizim media orqanları dəqiqliyi ilə Müdafiə Nazirliyi məlumat yayana qədər heç nə yaymırıq artıq. Necə bunu biz özümüzə əğz eləmişiksə, bu həm təbii ki, jurnalistikanın şərtlərinə və prinsiplərinə uyğundur, həm də müharibə eləyən ölkənin, müharibə şəraitində olan ölkənin, müharibədən sonra sülh şəraitini sürətlə quran ölkənin, bütün 44 günlük müharibə bizə həm də bu baxımdan böyük təcrübə qazandı. Əlbəttə böyük təcrübə qazandı. Yeri gəlmişkən mənim bir yazım da oldu. Bakı Dövlət Universitetinin sifarişi ilə onlar onu kitaba da saldılar. Deməli vətən müharibəsində Azərbaycan mediasının üstünlükləri və çatışmazlıqları böyük bir yazı oldu. Analiz xarakterli yazıldı və orada da bunların hamısını göstərdik. Məlum oldu ki, üstünlüklərimiz çatışmazlıqlarımızla dəfələrlə çox oldu və hətta sosial şəbəkələrə belə biz uduzmadıq. Hətta sosial şəbəkələr nə qədər də belə öz başına olmağına baxmayaraq o qədər qaydalarla idarə elədik ki və biz uduzmadıq. Müharibədən sonrakı vəziyyəti də danışaq ki, müharibədən sonradır və hətta müharibə gedə-gedə Bakıda, Azərbaycanda, rayonlarda tikinti quruculuq işləri aparırdıq. Müharibə gedə-gedə bir kəndə alırdıq, o kənddə tikinti quruculuq işlərinə başlayırdıq. Artıq planlar qururdu rəhbərlik ki və burada bu olacaq, burada bu olacaq, burada bu olacaq və bu gün də müharibə bitib. Bu gün də biz orada müharibə aparmırıq. Sadəcə olaraq o silahlı birləşmələrə izah edirik ki, qardaşım, silahı qoymazsan yerə. Sən mənə qarşı silahla danışa bilməyəcəksən. Sən mənim ərazimdə, mənim qanunlarımla yaşayacaqsan, ya da çıxıb gedib Ermənistanda yaşayacaqsan. Amma nə gün də yaşayacaqsan? Ermənistanda hansı vəziyyətdə yaşayacaqsan? Xankəndindən gələn yol, yəni onların yaşadığı ərazidən bir dənə yol var, o da Ermənistana gedən yol. Ermənistandan da heç yana yol getmir. Özünü elə bloklayıb ki. Bəli. Bəli, gəl etiraf eləyək ki, Rusiyadakı problemlərin yaranması bu və ya digər dərəcədə bizə də mənfi təsirini göstərəcək. Bu təbiidir. Əlbəttə, əlbəttə. Burada iqtisadi baxımdan bəli, detallara toxunmaq istəmirəm. Amma ən böyük zərbə Ermənistana dəyəcək. Yəni birbaşa bağlılığı var. Bəli, bəli. Birbaşa ehtiyacı var, yəni bu ölkəyə. Bəli. Bir böyük kimi, çörək verəni kimi, çörək verəni kimi hər şey.
Və bu həmin o çörək verən, nə bilim, arxasında dağ kimi dayanmış ölkə özü bu dəqiqə bayaq dediyimiz kimi yarpaq kimi əsir. Əsir, yəni gələcəyi sual altındadır. Kifayət qədər böyük sual altındadır gələcəyi. İndi bu amma Azərbaycanın baxsan ki Azərbaycanın gələcəyi parlaqdır. Deyir imkan yaradın qardaş. Böyle, Rus tarixçiləri də, məşhur tarixçiləri, yəni fikir adamları da açıq tekstdə deyirlər ki, İlham Əliyev o bölgədə Gülüstan yaratmaq istəyir. Gülüstan. Onun da artıq şartları hər növbəti gün biz yenisini görürük, yenisini görürük. Ağıllı evlərin tikilməsindən, aeroportun tikilməsindən, Şuşanın da böyük layihələrin həyata keçirilməsindən. Məşhur dünya şirkətlərinin Azərbaycana dəvət olunmasından, onların böyük məmnuniyyətlə onu qəbul eləməsindən. Demək belə çıxır ki, bu ermənilər üçün normal məntiq keçərli deyil də. Bunlar tamam başqa cür düşünürlər. Başqa cür düşünürlər. Ağıllı adam, hə də, ağıllı adam, yəni orada orta statistik bir adamdır da, insandır da. Dolanışıq üçün çarpışan. Bəli. Nə bilim, görsən qaz problemi yaranmışdı, səsləri aləmi götürdü. Hə. Dözə bilmədiz. Adi məişət problemlərinin həllinə çalışan. Qazımız da bizdən keçir. Bu şeyləri qiymətlə hesablayıb belə çıxır ki, bunların bir ağıllı adam yoxdur ki, qardaşım, bizim səadətimiz Azərbaycandadır. Bitdi artıq. O babanız öldü. Sizin gələcəyiniz də Azərbaycanla bağlıdır. Yeməyiniz də, içməyiniz də, isinməyiniz də, geyinməyiniz də hamısı Azərbaycanla bağlıdır. Bu həqiqəti qəbul eləməyincə sizdə yaşayış yoxdur. Yəni normal adam balası kimi siz yaşaya bilməyəcəksiniz. Çünki bu torpağın sahibi bizik. Bu torpağın yiyəsi bizik. Bu torpağın, bu ərazinin, bu bölgənin bir böyüyü var. Azərbaycan prezidentidir. Onun iradəsindən kənar heç kəs burada hansısa addım ata bilməz. Bəli, yenə deyirəm ki, Fəruq hadisələri hamı üçün kifayət qədər ciddi dərs qoydu ortaya ki, qardaşım, bir santimetr belə mövqeylərimizdə, düşüncələrimizdə bir damcı da olsun dəyişiklik baş verməyib. Əksinə, dediyim kimi, dünyanın çalxalandığı bir dönəmdə Azərbaycan inamla irəliyir. İrəliyir, bəli, bəli. İnamla irəliyir, böyük qayıdışa hazırlıq gedir. Bəli, bəli. Onu demək istəyirəm. Çox təəssüf, o məqam doğrudan bayaqları keçdiyi yüzündən, üzərindən. Çox təəssüf doğuran məqam odur ki, hələ də bəziləri özlərinə o siyasətçi, müxalifətçi deyənlər, hələ də doğrudan da bax, bu qədər hadisələrin baş verdiyi, verdiyini görə-görə, bilə-bilə, düşmənin təxribat məqsədi ilə yaydığı xəbərlərdən əsas götürmək, qidalanmaq. Rusiya Müdafiə Nazirinin də yaydığı xəbərdə təxribat xarakteri var idi, bir mənalı olaraq. Bu şeyləri, yəni ola bilməz ki, sən bilməyəsən, sən neçə ildir bu siyasətin içindəsən? Yəni bilməyəsən, sən siyasətçi deyilsən. Get başqa işlə məşğul. Əlbəttə. Necə ki, bilməyənlər getdi, nə qədər siyasət yəni, nədir axı, bu hardandır, bax bu düşmə. İmkan verin, qardaşım, bu qutaraq bu proses tamamilə bitsin, gedək Xankəndində də oturaq. İmkan verin də, düşmənin bütün təxribatları bunların şeyinə çevirilir, raskrutkasındadır. Başlayırlar onun ətrafında. Azərbaycanın hansısa bir uğurlu, xeyirli bir xəbəri o Azərbaycanın irəliləmək. Bizə istinad eləmir, Müdafiə Nazirinin xəbərlərinə istinad eləmir. Ermənistan Müdafiə Nazirinin xəbərləri istinad eləmir. Müdafiə Nazirinin xəbərlərinə istinad eləmir. Halbuki biz deyirik düşmən mətbuatı. Sevincə elə bir, yəni bu nətər ola bilər, bir Azərbaycanlı sənin marağına, dövlətinin marağına, xalqının, milli maraqlarına cavab verməyən xəbərlərə və yaxud da siyasətə bu qədər ürək qızdırsın. Yəni, bu, onda belə doğrudan da eləsən ermənindən betər ermənsən, bizim tanıdığımız düşməndən də betər düşmənsən bu xalqa. Ya biz merkantil maraqlarla yaşayan adamlar var, yəni cılız maraqlarla yaşayan adamlar var. Xüsusən Azərbaycanda o siyasətçilər çox olublar. Onlar hakimiyyət acısı ilə alışıb yanırlar. Amma 100% analiz eləyəndə məlum olur ki, onlar hakimiyyətdə olacaqları təqdirdə heç 10 gün idarə edə bilməzlər bu ölkəni. Sən gedib Şuşa ala bilərdin, sən gedib Zəngilan ala bilərdin, sən gedib Qubadda ala bilərdin, nəyini alacaqdın, necə alacaqdın, dünya dövlətləri səninlə necə razılaşacaqdılar, hansı xarizmanla razılaşacaqdılar, hansı təcrübənlə razılaşacaqdılar. Sən əgər bugün düşmənin dezinformasiyasını əsas götürüb Azərbaycan hakimiyyətinə qarşı tənqidi fikirlər formalaşdırırsansa, sən sabah hakimiyyətdə olacağın təqdirdə hansı siyasət əsas götürəcəkdir? Hə. Səni bir gün içərisində nəhəng dünya siyasətçiləri bir gün içərisində səni
elə bir vəziyyətə salardı ki, rəzil günlə düşərdin. Əksinə, sən sevinməlisən. Sevinməlisən ki, sən hakimiyyətdə deyilsən, biabır olardı. Çünki sən bu cür düşüncədəsən də, yox da orada sən bu cür düşüncədəsən. Biz gözləyirik ki, Fərruxa bayraq sancılsın. Biz gözləyirik ki, Xankəndi ermənilər bizlə razılaşsınlar və Xankəndi yenə də əvvəlki kimi axarlığı, Azərbaycanın ərazisidir, hər şey gözəl olsun və biz bir dənə də erməninin burnunu qanatmarıq. Axı biz başa düşürük ki, erməni xalqında günah yoxdur. Yəni, xalqlar günahkar olmurlar ümumiyyətlə, onları idarə edənlər günahkar olurlar. Amma sən gətirib bizim xalqı da günahkar çıxardırsan. Elə açıqlamalarla çıxış edirsən ki, bayaq dediyimiz kimi, elə gülməli açıqlamalarla çıxış edirsən. Sonra da götürürsən, silirsən, özünü təksib edirsən, üzr istəyirsən. Bu güclə, bu yanaşmayla sən hara gəlib çıxardın ki, necə gəlib sən inkişaf edərdin, yəni bir xalqı uğra aparardın. Əsas odur ki, biz dövlətimiz güclüdür. Nə xoş bizə ki, belə bir ölkədə yaşayırıq, belə bir ölkənin vətəndaşıyıq, belə bir dövlətimiz var. Düşünürəm ki, kifayət qədər danışdıq. Əlbəttə, söhbət eləyirik. Məncə, burada yekunlaşa da bilərik. Yekunlaşa bilərik. Yekun da vura bilərik ki, ermənilər Azərbaycanın bu həqiqətlərini qəbul, yaratdığı reallıqları qəbul eləməlidir. Saadətlərinin bizim əlimizdə olmaqlarını bilməlidir. Başa düşməlidirlər ki, Rusiyadan artıq bunların nizatı yoxdur. Yoxdur. Rus sülhməramları da hər şey edirlər ki, bölgədəki iştirakçılıqlarının lazımsız olduğunu göstərsinlər və bugünə qədər ki, davranışlarıyla göstəriblər ki, Azərbaycana tamamilə əsas yaradırlar ki, o sülhməramlı, mandatsız sülhməramlıların bölgədən çıxarılması məsələsində mən düşünürəm ki, zaman gələcək, onu deyəcək, əlbəttə. Gələcəkdir. Mən öz vətəndaşımın təhlükəsizliyini ondan yaxşı qoruya bilərəm. Qoruya bilirəm. Tolerant. Multikulturalizm nümunələri yaradan, tolerant ölkə, sən mənim nəyimdən haramdan səkinsən, hansı davranışından səkinsən? Mən hansı əsri saxladım, özlərinə qaytarmadım ki. Cinayət edənlər başqa şey, burada cinayətkardır. Amma əsri düşənləri, Ermənistan, adam utanır, onu bir də dinləyəcək, Ermənistan yaşlı qadını qəbul eləmədi. O yaşlı qadını bizdə dünyasını dəyişdi, biz onu ədəb-ərkanla dəfn elədik. Yəni, bu dövləti mütləq qorumalıyıq, hər birimiz. Özümüzü qorumağımızdan daha çox dövlətimizi qorumalıyıq. Yəni, əsasən də jurnalistik olaraq düzgün informasiya çatdırmalıyıq ermənilərə. Onlar Azərbaycan dilində bilirlər. Bizdə erməni dilli mətbuat da var, erməni dilində tərcümə edirik ya bir yazdıqlarımızı da bil ki. Sonra biz digər elə translatelərdə də Google axtarış tərcümə sistemlərində də tərcümə edə bilərik. Bu, bax, bunun saadətin Azərbaycanın əlində olduğu, bizdən aslı olduğunuz yox, bizdən aslı deyilsiniz. Aslı sözünü işlətmirik. Sadəcə olaraq başa düşür, bizdən başqa heç kim sizi əl uzatmayacaq. Bizdən başqa heç kim sizi rahat yaşamağınızı təmin edə bilməyəcək. Çünki ya talihdəndimi, gücümüzdəndimi, hamısını birləşdirəndə Allah-u Teala bizə xoşbəxtlik bəxş edibdir. Yəni, bizim yerimiz nə qədər xəritədə baxanda ağır bir yer olmağına baxmayaraq, görün necə idarə etmə sistemi qurulduysa, görün necə qərarlar verildisə, Allah kömək olsun Ali Başkomandanda. Başqa biz nə deyə bilərik ki, jurnalist olaraq əlbəttə biz baş verənləri çırpaq şəkildə işıqlandırırıq. Amma vətəndaş olaraq biz nə deyirik? Biz siyasətdə də yanlışlıqlar olanda onu yazırıq, parlamentimizdə də yanlışlıqlar olanda onu yazırıq, xəbər motivi baxımından. Amma biz harada ki dövlətimiz maraqları var, milli maraqlarımız var, orada mənim şəxsi düşüncəm yoxdur. Ola bilməz. Ola da bilməz. Çünki biz şəxsdən ibarət deyirik, biz dövlətdən ibarətik. Dövləti olmayan şəxs olmur. Bu günlərin Ukraynada qasqın düşüblər. Dünən biri yazır ki mənə, Ukraynalı xanım, ki biz getdik və Almaniyadayıq artıq. Hələ də biz başa düşmürük ki, 21-ci əsrdə öz evimdə otura-otura niyə mən qaçqın düşdüm? Yazdım ki, bax, biz də 30 ilidə onu başa düşmürdük. Amma biz başa saldıq. Biz başa saldıq. İndi işğal faktoruna qarşı, ümumiyyətlə, ilahi ədalət qalib gəlir, həmcə. İşğalçısansa, sən məğlub olacaqsan. Biz çox dünyaya nümunəvi şəkildə məğlub eləmiş Ermənistanı. Məğlub eləyib... Təkcə Ermənistanı yox, indi onun Ukraynanın təbliğatı güclü gedir axı yanına. Mən Rus silahını məhv eləmişəm. Mən Rus silahına qarşı döyüşmüşəm. Mən Rus silahının burada o qənimətlər parkında Rus silahının yaratmışam. Nümayişini yaratmışam. Yəni, Ukraynalılardan qabaq o torpaq uğrunda, ərazi bütövlüyü uğrunda... Necə nümunəni mən görürəm? Bəli, qəhrəmanlıq nümayiş elətdir. Mənim xalqım, mənim ordum nümayiş elətdirifdir.
mənə kimisə nümunə göstərməyə ehtiyac yox. O nümunəni məndən öyrəndilər. O nümunəni biz yaratdıq. Zəfər yolu yaratdı. Bəli. Və o çoxdan ən böyük nümunədir ki, biz dağla, daşla şəhidlərimiz, əskərlərimiz getdilər, aldılar. Sonra da həmin yol heç bir il keçmədi. Cənab Prezident Nurəli Zəfər yolu. İndi o yolla biz Şuşaya gedirik. Belə, əsas oldu ki, Fərrux bizdədir. Bizdədir. Əsas oldu ki, mövqeylərimiz möhkəmlənibdir. Əlbəttə. İnşallah ki, daha başqa uğurlarımız haqqında da danışacağıq, müzakirə aparacağıq. Və bütün dünyada bilsin ki, biz dövlətimizi həmişə qoruyacağıq, ən yüksək səviyyədə də qoruyacağıq, qorumuşuq qoruyacağıq. Növbəti verilişlərdə başqa aktuallıq kəsb edən başqa məsələlərdən də qismət olsun danışacağıq. Hələlik, əziz tamaşaçılar, vaxt ayırıb baxdığınıza görə sizə təşəkkür edirik. Xatırladıram ki, hər həftənin birinci günü Missiya TV-də qaranlıq məsələ verilişi yayımlanacaq. Veriliş mən Nizah Dağlar və həmkarım Ceyhun Musaoğlu tərəfindən təqdim olunacaq. Təşəkkür edirəm, Ceyhun. Təşəkkür edirəm. Biz də tamaşaçılara təşəkkür edirik ki, bizi izləyəcəklər. Sağ olun.